Salam, Bakı şəhəri, Xətay rayonu, 55 nömrəli tam orta məktəbin tarix müəllimi Ülviyə İsmayılova. Bildiyimiz kimi, 1918-ci ildə yaranan Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşadı və 1920-ci il aprel ayının 28-də Azərbaycanda Sovet hökuməti quruldu. Azərbaycan SSR-nin yaradılması Sovet mənbələrində sosialist inqilabının nəticəsi kimi qiymətləndirilmişdir. Kənar qüvvələrin zorakılığı ilə yaradılmış bir dövlət müstəqil ola bilərdimi? Bu müstəqillik nə qədər davam etdi? Bütün bu suallara biz bugünkü dərsimizdə cavab tapacağıq. Bugünkü mövzumuz formal müstəqilliyin ləğvidir. Azərbaycan Sovet Sosialist Respublikası yarandığı ilk gündən etibarən formal müstəqil olsa da, Sovet Rusiyasının əlində oyuncaq bir qurum idi. Çünki bu respublikanın qurucusu Azərbaycan xalqı deyildi. Bu qurumu Sovet Rusiyası, yəni ərazilərimizi işğal etmiş Sovet Rusiyası yaratmışdı. Azərbaycan SSR-nin siyasi rəhbərliyi Rus və Gürcü bolşeviklərinin bolşevik cildinə girmiş daşnaqların və onlara qoşulmuş bir qrup Azərbaycan kommunistinin əlində idi. Ölkəmiz Rusiyanın göndərdiyi xüsusi və fövqəladə səlahiyyətli Orjanikidze, Mikoyan, Kirov, Sarkis, Mirzayan, Polonski tərəfindən idarə olunurdu. Moskva Azərbaycanı müstəqil respublika deyil, bir əyalət, Bakını isə özünün yanacaq bazası hesab edirdi. Bunu da heç gizlətmir və açıq şəkildə bildirirdi. Nəriman Nərimanovun başçılıq etdiyi Milli Əqidəli Komünist Qrupunun Azərbaycanı şərqin qapısında nümunəvi və müstəqil respublikaya çevirmək niyyəti boşa çıxmışdı. Sovet Rusiyası Azərbaycanda kütləvi ruslaşdırma siyasəti yeridirdi. Sənədləşmə işləri demək olar ki, hamısı ana dilində aparılmırdı. Rus dili dövlət səviyyəsinə qaldırılmışdı. Milli kadrların çatışmazlığı bəhanəsi ilə Azərbaycanda rəhbər vəzifələrə əsasən qeyr-azərbaycanlılar gətirilirdi və Bakı beynəlmilər şəhər elan olunmuşdu. Bununla yanaşı, ixtisaslı fəhlələrin çatışmazlığı bəhanəsi ilə Rusiyadan və digər bölgələrdən Azərbaycana çoxlu işçi qüvvəsi gətirilirdi. Birinci Sovetlər qurultayında Nəriman Nərimanov əsas sərvətimiz olan neftin Rusiyanın əlinə keçməsini belə izah etmişdi. İngilisləri Sovet Rusiyasını tanımağa, onunla müqavilə bağlamağa, sözsüz ki, bizim neft məcbur etdi. Biz elan edəndə ki, neftimiz Rusiyaya məxsusdur, İngilislərlə danışıqlarda bu, Sovet hökumətinin əlində əsas vasitəyə çevrildi. Biz kommunistlər üçün Sovet Rusiyası neftdən daha qiymətlidir. Sovet Rusiyası 1920-ci ilin sonunda Ermənistanın, 1921-ci ilin əvvəlində isə Gürcüstanın müstəqilliyinə son qoyduqdan sonra yeni məkirli planını işə salmağa başladı. Bu planın əsas məqsədi ondan ibarət idi ki, Cənubi Qafqaz Respublikalarını ittifaqda, yəni bir ittifaqda birləşdirmək idi. Sonrakı mərhələdə bu ittifaqın Sovet Rusiyasının hegemon rol oynayacağı yeni bir dövlətin tərkibinə daxil edilməsi nəzərdə tutulurdu. Planın həyata keçirilməsinə 1921-ci ilin payızında başlandı. İlk addım kimi Cənubi Qafqaz Sovet Respublikaları arasında gömrük və sərhəd məntəqələri ləğv edildi. Onların xarici ticarət idarələri və dəmir yollarının birləşdirilməsinə qərar verildi. 1922-ci il mart ayının 12-sində Azərbaycan, Gürcüstan və Ermənistan Moskvanın göstərişi ilə ittifaq müqaviləsi bağladılar. Həmin ilin dekabr ayında isə Bakıda 1-ci Zaqafqaziya Sovetlər Qurultayı keçirildi. Qurultayda Zaqafqaziya Respublikalar İttifaqının Mərkəzi İcraiyyə Komitəsi təşkil edildi. İttifaqın konstitusiyası da qəbul olundu. Nəticədə Zaqafqaziya Sovet Federativ Sosialist Respublikasının yaradılması prosesi başa çatdı. Bununla Azərbaycanın formal müstəqilliyinə də son qoyuldu. Üç Sovet Respublikası federasiya şəklində birləşdirildi. Yeni federativ respublika vahid iqtisadi məkana və vahid büdcəyə malik idi. Belə birləşmə zəngin sərvətlərə və güclü iqtisadi potensiala malik olan Azərbaycan üçün qətiyyən sərfəli deyildi. İqtisadi baxımdan zəif olan Gürcüstan və Ermənistan Azərbaycan neftindən və digər sərvətlərindən müftə şəkildə istifadə etmək imkanı qazandılar. Həmin respublikalar məhz Azərbaycanın hesabına öz iqtisadi vəziyyətini yüksəltməyə çalışırdılar. Məhz belə bir dövrdə Azərbaycan nefti və digər təbii sərvətləri qardaşlıq yardımı adı altında Sovet Rusiyasına daşınaraq talan edilirdi. Sovet Rusiyası ZSFSR yaranan kimi prosesləri daha da sürətləndirdi. 1922-ci il dekabrın 30-unda
Moskvada 1-ci Ümumi İttifaq Sovetlər Qurultayı çağırıldı. Qurultayda Sovet Sosialist Respublikaları İttifaqı yaradılması haqqında bəyannamə qəbul edildi. İttifaq müqaviləsi bağlandı. Yeni İttifaq dövlətinin tərkibinə RSFSR, Ukrayna SSR, Belarusiya SSR və ZSFSR daxil edildi. 1924-cü ildə SSR-nin 1-ci konstitusiyası qəbul olundu. Konstitusiyada SSR-nin tərkibinə daxil olan müttəfiq respublikalar formal olsa da hüquq bərabərliyi öz əksini tapmışdı. Lakin SSR-də yaşayan qeyri-rus xalqları müstəqil yaşamaq hüququndan məhrum olmuşdular. Yeni ittifakda yalnız Rusiyanın maraqları nəzərə alınmış və onun hegemonluğu təmin olunmuşdu. Müttəfiq respublikalar Moskvanın bütün göstərişlərini sözsüz yerinə yetirməyə məcbur idilər. Beləliklə, Azərbaycan Sovet İttifaqının tərkibində hüquqları məhdudlaşdırılmış bir əyalətə çevrildi. Bugünkü dərsimizdə biz Azərbaycanın formal müstəqilliyinin ləğvi və onun nəticələri haqqında öyrəndik. Növbəti dərslərimizi izləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.